ikinci dersimiz restoran problems, yəni restoranda problemlər. İkisi də elə tərcüməsi də bizim dilimizə uyğundur. Gəlin baxaq. Nədir restoranda problemlər? Ordering a meal. Listen to Alice Mark deyir. Ali və Mark restorandadır. Əsl suallara cavab verməzlər. Biz burada səsə qulaq asmalı. Bizdə yoxdur deyə gəlmişsiniz deyə. What do they order for start? İstəyir onlar order sifariş etməlidirlər. Onlar nə sifariş etməyə başladılar? What does Aliye order for her main course? O sifariş etdiyinin əsasını dedi ona. What kind of potatoes order deyir. Onlar patatesin hansı növünü sifariş etdilər? Kind of növ deməkdir. How does Mark want? Mark necə stick istədi? Rare, medium, well done. Medium, orta yoxsa daha yaxşı. What are they going to drink? Deyir onlar nə içəcəklər? Dilim dolaşdı. Menyuya baxaq. Menyuda nə var? Start başlayır. Ana menyu budur. Start başlamaqsa tomat, mozzarella salat. Bunlar salatdır. Mushroom soup, yəni göbələk supu, grilled prawns. Main course free chicken, toyuq, bone steak, ət yeməyi, grilled salmon, balıq. Deməli, all courses served with baked potato or free sifariş edirlər. Problems with a meal nədir? Deməli, burada da qulaq asmaq dialoqa. Bizdə yoxdur, özümüz yazsaq. 3 problem. Yox, hayır, sən eşitdin, you say, sən dedin. Chicken for you, mom. And the stick for you, sir. Chicken deyir ki, toyuq üçün mom and the stick for you, sir. Və stick, no problem, problem yoxdur. Yes, sir, hə. I am sorry. Back to, geri qaytarır. Niyə qaytarır bilmirik, çünki səsə qulaq asamırıq. Yes, sir, you check, you. Yes, you are right. Yes, sən düzsən. Mənim bağışla. I am not my. Deyir, bugün mənim günüm deyil, no you check. I am sorry, but mənim bağışla, but I asked, mən soruşdum for a baked potato. Mən kartof soruşdum, free yox. Excuse me, I asked, deyir, mən soruşdum my stick and it was daha yaxşı stick. Cold you have check please, check verin please. Thanks, excuse me, I think there's a mistake. Biz fikirləşdik keçsədi, biz yalnız had 2 glasses of wine, not bottle. Biz şüşədə veririk, butulkada yox, deyir sokun. Listen again, biz qulaq asmırıq. Burada da deyir qulaq asmaq. İndi baxırıq. After dinner, günortadan sonra. Burada da yenə bunların etdiklərində true və false, doğru və yanlış seçirik. Biz səsə qulaq asamadığımız üçün gəlin təxmin edək. Jennifer is Mark's ex-wife. Jennifer deyir Mark'ın ex, yəni keçmiş arvadı idi. 2-dən Mark was married. Mark evlənmişdi for 3 years, 3 il əvvəl. His wife, onun arvadı left him, onu tərk etmişdi başqa kişi üçün. Ali görüşür boyfriend ilə at work işdə. After dinner, yeməkdən sonra onlar gedir dansa. Oxuduq, listenə gəlin çək elədi. Burada da oxuduq, deyirsən. How do you say in language? Use phrases. That was I am eating. I am going to enjoy it. Mən gedirəm zövq alam. Can I ask you? See. Əslində şey yoxdur. Səsə qulaq asmalıyıq da. Deyirsən, görürsən. Shall we go for a walk? Gəzməyə bizlə gedəcəksən. We see we go. Sən haranı görürsən? We could have a cup of tea. Görək. An informal letter. Məlumat xarakterli məktuba baxaq. Görək nə yazılıb, ayaqda ailədən yazılıb. 28 randılsız, deməli, thank you for your letter. Təşəkkür edən məktub üçün və Rəbbi, biz çox xoşbəxtik that you coming, sən gəldin. You stay with us in August, qaldın bizdə Avqustda və so you have, biz gözəl var, have a good time. Have a good time bir ifadədir, yaxşı vaxt keçirmək.
What time are you arriving? Sen çatdın at Gatwick aeroportuna. You can get a train. Sen gittin metro to Brighton'a. Oradan do you have a mobile phone? Telefonun var. Then you can phone use when you are on the train. Deyirsən telefona bizə dedin sən metro qatardasan and biz görüşdük stadionda. Could you also tell me a few more things about your school? Deyirsən həmçinin dedin sən haqqında is there anything you can't eat or drink? Sən istəmirsən yemək və ya içmək. Do you smoke sigaret istəyirsən? Do you want a single room? Sən istəyirsən otaqda tək qalmaq. Do you prefer to share room with another və ya başqa insanlarla vaxt keçirməyə? Are you going to go back to Russia? Sən getsən Rusiyaya. Sonra end of course axırda kursa gedirsən. If not, əgər sən how many more days going to stay with you getməsən, yəni bizlə qalarsan. Jane Sanders yazılıb. I am sending you photo of family usually recognized station. Hə, şəkil deyir. İndi nə deyir? Ivan Russian students. Ivan üniversitede student idi. O gedirdi English in Brighton'a. He's going to qalırdı biz valideynləriyle family. Read later from mektubu Mr. Sanders'tan oxudu. Görək nə oldu. Aha, tarixi yazır. As when Ivan coming to Britain. Oxuduq. Deməli Britaniya var idi burada. Wellington. How is going to get there? How many questions does Mr. West ask him? Ona nə sual verdi Mr. Sanders? Deməli nə yeyib yemədiyini, içmək istəyib istəmədiyini. Does looking forward to heading for me. Aha. Mətndəki suallar. I hope will you write. Mən görüşəcəm. Ümid edirəm görüşəcəm tezliklə. Mən yenidən gələcəm yazmağa tezliklə. Fotonu da görürük burada. Şəkildə deyir o evdə qalmışdı. Net using of information. Öz haqqında məlumat verirdim. Deməli sən təşəkkür edirdi paragraf 1-də. Paragraf 2-də Sayven o çatdığını deyirdi. Paragraf 3-də isə başqa suallar verirdi. İndi burada təkrardır. Dərs biraz uzundur. Biraz uzundur, bilmirəm. Aha, gəlin baxaq. Do you remember? Deməli, what name? Adı soruşur da. What's your name olacaq sənin adın. Your name olacaq. Aha. Yours ümumiyyətlə sözün sonunda gəlir, s varsa və ondan sonra heç bir söz gəlmir. Sonra baxırıq və going to live with John's parents. Biz yaşayırıq John'un valideynləri ilə. What time are you leaving? Nə edirsən? I am Suya, mən əminəm. Last match onlar uduzacaq. They will be olacaq. Çünki maçı deyir. It is very late. Biz gecikdik. They probably deyir biz gələməyəcəyik. Come. Won't olacaq. 5-də nə deyir? İki inkar ola bilməz. Don't think will olacaq. 6-da it is very hot in here. Bura çox istidir. Will I open? Aça bilərsən pəncərəni. I don't have a car. Mənim maşınım yoxdur. Don't worry. We will take you. Biz götürəcəyik səni. Görürsün gələcək zaman. Tərcümə edəndə də anlayırıq. 8-də dream. Mən arzu edirəm often. I dream often about your grandmother. I am so keçmiş zamandırsa nə olacaq? Was walking olacaq. Və you will go.
olacaq. Çünki next gələcəkdən söhbət gedir. Digər hissəni o biri dərs edərik. Çünki indi nədir o workbookdan da restoran problemi etməliyik qalıb. Onu edək, bunu da o biri dərslə birlikdə edərik. Testdən qalan. Burada nə deyir? Həyə olacaq. Burada do you have a